Azadlıq Radiosu Erməni Xidmətinin məlumatına görə artıq noyabrın 11-dən Azərbaycanın Kəlbəcər rayonu ilə Ermənistan arasındakı sərhəddə böyük maşın, köz kərvanı yığışıb. Kəlbəcərdən gəlirəm. 20-25 ildir ki orada yaşayırıq. Bu maşınla nə aparmaq olar? Hələ ki gedirik. Deyilənlərə görə qalanlar da köçür. Hara gedəcəklərini, nə edəcəklərini bilmirlər. Azərbaycan, Ermənistan və Rusiya rəhbərlərinin imzaladıqları atəşkəs razılaşmasına əsasən Ermənistan qüvvələrinin işğalında olan Kəlbəcər rayonu noyabrın 15-nə dək Azərbaycana qaytarılmalı. Kəlbəcər içək. Kəlbəcərin Ermənistanla sərhədində olan sakinlərdən başqa biri isə Xankəndindən gəlib Ermənistana getdiyini deyir. Kəlbəcəri onlara verəndə biz əvvəlki kimi yenə blokadaya düşürük. Gələcəkdə nə olacağını bilmirik. Orada yaşamağın mənası yox. Dostumun evinə gedirəm. Xankəndindən olan bu qadınlar isə hərbisidirlər. Deyirlər ki, qohumlarına baş çəkdikdən sonra uşaqları da götürüb geri, evlərinə dönəcəklər. Qalanları da geri dönməyə çağırırlar. Xankəndindəki erməni rejiminin mətbuat xidmətinin nümayəndəsi Vahram Poqasyansa Lasın və Kəlbəcərdə məskunlaşmış erməniləri çıxmaqda tələsməməyə çağırıb. Deyib ki, bu rayonlardan çıxma vaxtı hələ ki onlarla müzakirə olunmayıb. Onun sözlərinə görə bu məsələnin müzakirəsindən sonra məlumat veriləcək. Halbuki noyabrın 9-da Azərbaycan, Rusiya və Ermənistan rəhbərlərinin imzaladıqları birgə bəyannamədə Ermənistan hələ də işğal altında saxladığı Kəlbəcər rayonunu noyabrın 15-nə, Ağdamı noyabrın 20-sinə, Laçını isə dekabrın 1-nə dək Azərbaycana qaytarmalıdır. Həmin razılaşmaya əsasən Qarabağdakı təmas xətti və Laçın dəhlizi boyunca Rusiyadan olan sülh məramlı qüvvələr yerləşdirilməli və bu əməliyyatı müşahidə eləmək üçün birgə Rusiya-Türkiyə mərkəzi yaradılmalıdır.